Sonuçta mənə yine bir əməl öyrət ki, xəbər ver ki, onu etdiyim zaman cənnətə girim. Çünki onların əsas məqsədi, qayəsi, hədəfi nə idi? Mən nə etsəm, hansı əməllər etsəm, yəni cənnəti qazana bilərəm və cəhənnəmdən uzaqlaşa bilərəm. Yəni buna çalışırdılar. Yəni ona görə boş-boş şeylər, artıq şeylərdən yəni uzaq olublar. Ona görə onlar, yəni bu cür olduqları üçün onların özlərində də və dəvətlərində də, mühitdə də bərəkət olub, xeyir olub. Buna Peyğəmbər sallallahu əleyhi və səlləm orada göstərir əməlləri, şəhadətdir, sonra namazdır, orucu da buyurur. Sonra deyir ki, sənə xeyir qapılarını göstərimmi? Və xeyir qapılarını Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, gecə namazını buyurur, sonra sədəqəni buyurur. Və sonra cihad barəsində də buyurur və axırda deyir ki, bütün bunlara sahib olmaq istəyirsənmi? Və deyir ki, bəli, onda Peyğəmbər sallallahu aleyhi və səlləm mübarək dilini çıxardır və deyir ki, kuffə aleykə həzədi, bunu qorur. O boyda xeyirləri əldə etmək istəyirsənsə, nə et? Dilini qorur. Və Muaz radiyallahu təəccüblə soruşur ki, əvə innə ləmuaxadunə bimə nətəkəlləmu bih, məgər biz danışdığımıza görə də, yəni hesaba çəkiləcəyikmi? Onda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Səkilət ki ummukə ya Muaz, ey Muaz, anan səni itirsin. İnsanları üzü qoylu cəhənnəmə atan, onların dilləri ilə biçdikləri, dilləri ilə qazandıqları deyilmi?" Deməli, böyük günahlardan tutmuş digər günahlara kimi çoxu dillə olur. Şirk, Allahdan qeyrisini çağırmaq nə elədi? Dillə. Yalan dilləndi. Qeybət dillə. Nəmmamlıq dilləndi. Nə qədər günahlar var dilləndi. Ona görə dil və gözün, İbn-i Qeyyim Rəhiməllah buyurur ki, dillə gözün cinayət dairəsi daha genişdir. Dillə gözün cinayəti daha böyük. Niyə? Çünki göz baxmaqdan doymur, yorulmur. Dildə danışmaqdan. Ona görə bunların, yəni bunlarla qazanılan günahlar daha çoxdur. Çünki bu orqanlardan, yəni qəlbə gəlir çirkab və qəlb də çirkabla dolandan sonra artıq, yəni o qəlb haqqında deyir soruşma. Ona görə bəzən alimlər bunu bənzədir. Bu orqanlar gözdür, qulaqdır, dildir çaylara. Ürək isə nədir, qəlb isə nədir? Hovuz. Əgər insan bu orqanları yaxşı şeyə, Allahın razı qaldığı şeylərə istifadə edərsə, necə ki, o çayə yaxşı su gəldiyi zaman hovuz pak suyundan dolduğu kimi və qəlb də təmiz mənalarla dolur. Əgər yox, insan onu çirkaba istifadə edərsə, onu sözsüz ki, qəlb də çirklənir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İzə əznəbəl abdu zənbən nukitət fi qalbihi nuktətun səudə." İnsan deyir, bir günah edərsə, onun qəlbinə bir qara nöqtə düşər. Əgər istiğfar edib, tövbə edərsə, qayıdarsa, suq ilə qalbu, qəlbi təmizlənər. Yox, əgər davam edərsə, onda artıq o zülmət, o qaraltı bütün qəlbini bürüyər. Və bu da Allah Teala'nın Mutaffifun surəsində buyurduğu kimi kəllə bəl rana alə qulubihim mə kənu yəksibun, bəli onların qazandığı günahlar onların qəlbini qaplamışdır. Ona görə təfsirdə bəzi alimlər gətirir ki, rayn var, rayn var, qayn, bir də var qayn. Rayn bu da kafirlərə aiddir. Çoxlar kafirlər olur, ölü qəlbi olanlar. Yəni elə bir ki, o dənizdəki daşı mamur bürüdüyü kimi günahlar o formada qəlbi bürüyür, paslayır. Və qayım elə bir ondan biraz yüngüldür, bulut mənasında. Qayın isə ondan daha yüngül. Hətta Peyğəmbər salsam deyir ki, İnnəhu ləyuğanu alə qalbi. Deyir, mənim qəlbimə bulut kimi yüngül kölgə gəlir. Və inni lə əstəğfirullaha fil yevmi mə'ətə marra. Mən deyir, gün ərzində 100 dəfə bağışlanma diləyirəm. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, yuğan, qayn olur, yüngül.
bulut kimi kölge gelir. Ama yine gör bizim kalbimiz ne gündedir. Ve onun da temizlenmesi için çoklu istiğfar silmek lazımdır. Onun da silinmesi neyle olur? İstiğfarla, tövbe ile olur. Necə ki Allah Teala Nur suresinde misal çekir. Allahu nuru semavati vel ard. Allah Teala göğün ve yerin nurudur. Meselü nurihi kemişketin fiha misbah. Allah'ın nurunun misalı, yani Allah'ın mümin bendesinin kalbinde olan nurunun misalı, tahçada olan çırağın misalı kimidir. Tahça aydın da, kölə şüşəsi olmayan pəncərəyə tahça deyilir. Kemişkət, mişkət tahçada, fihə misbah, orada nə var? Çırağ var. El misbahu fi zucacə. Çırağ neyin içerisindedir? Şüşenin içerisinde. Yani ümumiyyətlə bu misallar Kur'an'da 42'den artı İbn-i Qayyim Rahimahullah buyuruyor ki misal çekilir ve bu misallar boş yere değil. Ve bu misal ümumiyyətlə Kur'an'da çekilen ve həmçə hədislərdə çekilen misallardan məqsəd, məram nədir? Mənəvi şeyleri Allah Teala ve Peygamber sallallahu aleyhi ve sellem o misallarla bizim zihnimizə yaxınlaşdırmaq istəyir. Yani bir var hissi şeyler, gördüyümüz bir şey. Bir de var mənəvi şeyler. Yani Allah Teala gördüğümüz bir şeyi misal çekmekle mənəvi olan bir şeyi bize yani başa salır. Bizim zihnimize onu yaxınlaşdırır. Ona misallar çoxdur, 42'dan artıqdır. Ve hatta Allah Teala buyurur ki وَلَا يَعْقِلُهَا اِلَّا الْعَالِمُونَ. Yani o misallar yalnız alimler, bilenler başa düşer. Hatta sələflərdən olub ki oxuyub başa düşmədiyi zaman ağlayardılar. Yani onları çıxıb mən alimlerden deyiləm, bilenlerden olmadığı üçün ağlayardı. Deməli ona göre misallar mühümdür. Burada da fikir verin bu misalda Nur Suresi 35. ayədə Allahu nuru semavati vel ard. Allah Teala göylərin ve yerin nurudur. Məsəlu nurihi kemişkətin fihə misbah. Allah Teala'nın nurunun misalı, yani mümin bəndəsinin qəlbində olan nurunun misalı, taxçada olan çırağın misalı kimidir. Fikir verin burada məsələlər keçəcək, hər birisinin oxşarlığı var. El misbahu fi zucacə. Çırağ neyin içərisində? Şüşənin içərisində. El zucacətu kəənnəhə kəvkəbin durri. Ve şüşənin özü isə elə bil ki bir parlaq incidir. Veyahut da parlaq ulduzdur. Yuqadu min şəcəratin mübarəkətin zeytunətin lə şərqiyyətin və lə qarbiyyə. Ve o çırağ onun fitili neylə yandırılır? Bizdə kerasindən olurdu da, neftdən. Və orada misalda nə keçir? Zeytun yağından yandırılır. Mübarək zeytun ağacının yağından. Zeytuha yudiy uvalə uləm təmsə sunar. Elə bir yağdır ki, heç onu yandırmasan özündə parlaqlığından ışıq saçır. Nurun alə nur. Elə bil ki, nurun üzərində bir nurdur. Yəni, artıq yandırandan sonra onun ışığı daha geniş olur, daha parlaq olur. Və Allah Teala belə misallar çəkir insanlara. Deməli, burada oxşarlıq nədir? Burada birincisi nurun misalı, mümin Allah Teala'nın mümin bəndəsinin qəlbində olan nurun misalı taxçada olan çırağa bənziyir. Deməli, bir dənə təsəvvür edirək, çırağ, lampa, o çırağ nəyin içərisində? Şüşənin. Deməli, şüşə qəlbdir. Və içərisində olan iman, qəlbin içərisində olan iman, ondan da əvvəl fitrət yağdır. Deməli, qəlb nədir? Şüşə. Və içərisində olan fitrət nədir? Yağdır. Və ondan sonra insanın iman gətirməsi və elm öyrənməsi isə nədir? O fitilin yandırılmasıdır. Nurun üzərindən nurdur. Və qəlbin özü isə nədir? Şüşədir. Və şüşənin də vəsfi necə keçdi? Kəənnəhə kəvkəbun durri. Yəni, parlaq bir ulduz və yaxud da incidir. Deməli, burada Sədir Rahimullah deyir ki, əgər bir insanın fitrəti pozulmuyorsa, o yağın misalı kimidir. Yəni, fitrəti pozulmayan insan başqa dəyişikliklər olmuyor. Çünki hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kullu məvludin yuladu aləl fitra." Hər doğulan uşaq fitrət üzərində doğulur.
فَأَبَوَاهُ يُهَوِّدَانِهِ اَوْ يُمَجِّسَانِهِ اَوْ يُنَصْرَانِهِ Onun valideynler onu ya Yahudileştirir, ya Hristiyanlaştırır ya da Mecusileştirir. Deməli, əgər bu cür şeylər olmayıbsa, o insan fitrəti ilə, sağlam fitrəti ilə, yəni ilahi təlimləri qabul edir. Yəni Allah Taala tərəfindən nə gəlibsə, qabul edir. Hətta buraxılsa o Allahı tanıyaraq doğulur, böyüyür. Yəni problem nədir? Yəni xarici amillərdir ki, insan yəni başqa şeyə inanır. Və sonra deyir, insan iman gətirərsə və elm öyrənərsə artıq nurun üzərindən bir nur olur. Və bəzən yəni o fitrəti ilə görürsən deyir, insan düzgün danışır. Dəlili bilmir, amma dəlili bilmir. Dəlili bilmədən doğru danışır. Və üstəlik elm olarsa, iman da olarsa artıq daha da güclü olur. Və o ki, qaldı qəlbin misalı bu şüşə kimi. Hətta İbn Qayyim Rahimullah deyir ki, mən müəllimim, yəni İbn Teymiyyədən bir gözəl tövsiyə eşitdim və ondan çox böyük şəkildə təsirləndim, yəni faydalandım. Yəni o mənə dedi ki, sənin qəlbin şübhələrə qarşı şüşə kimi olmalıdır. Şüşə kimi olsun, güzgü kimi olsun. Yəni, şüşədə olan vəsiflər nədir? Şəffaflıq, naziklik və möhkəmlik. Deməli, bu şüşə, yəni həm insanın qəlbi necə olmalıdır? Güzgü kimi. Yəni, gələn şübhələri özündə göstərməlidir. Bu nədir? Bidətdir, bidət deyil. Göstərir və ötürür. Yəni, sənin qəlbin şübhələrə qarşı marli kimi, yəni tənzif kimi, qufqa kimi olmasın, deyir. Hər gələn şübhəni özünü sorub saxlamasın, deyir. Qəlb necə olmalıdır? Güzgü kimi göstərməlidir və özündə saxlamamalıdır. Və həmçinin şübhədə olan vəsləri möhkəmdir. Yəni, o qəlb sahibi haqda möhkəmdir. Yəni, küləklərin qarşısında əsmir. Çıxdı bir şey, görsən, getdi o tərəfə. Başqa bir şey getdi o tərəfə. Möhkəmdir. Və həmçinin o nazikliyi isə onun nəyini bildirir? Möminlərə qarşı mərhəmətli olmasını bildirir. Və həmçinin eyni zamanda başqalarına qarşı da möhkəm olmasını, möhkəmdir, eyni zamanda nazikdir. Və həmçinin başqa bir faydalar nədir? İndi hamı görüb də, əvvəllə işıqlar az olurdu, tez-tez sönürdü. Və bir gün ərzində şüşəni his bağlayır. Elə deyilmi? His bağlayır. Deməli, bu şüşəni Allah Taala misal çəkibsə, his bağlayırsa, buranı da his bağlayır. Oxşarlıq var. Necə ki, şüşəni his bağladığı kimi, qəlbimizin şüşəsini də, yəni qəlbimizi nə bağlayır? His bağlayır. Deməli, bunu görürük ki, analar onu silirdilər. Əski ilə bir gündən bir silirdilər. Əgər silinməsə, orada olan işığın yanmağa nə faydası var, elə elmi? Bir faydası olmur. Deməli, burada da həmçinin o iman və elm olsa belə, əgər şüşə tutulubsa, çıxmır. Onu nə etmək lazımdır? Silmək lazımdır. Yaxşı, bunu əski ilə əmələ gəlmir. Hə, nə ilə silməliyik? İstiğfarla. İstiğfar, tövbə. Yəni, bir var, yəni bunu gündə bir dəfə silirsən şüşəni, amma bunu isə gündə bir dəfə kifayət eləmir. Daim olmalıdır. Daima silməli. Yəni, maşının şotkaları görsən, əgər daim silinməsə, tutulacaq da. Və eyni ilə də, yəni bu daima istiğfar. Ona görə İmam Rəhmə Allah buyurur ki, yəni daima insanın üzərinə istiğfar etmək düşür. Niyə? Çünki bir tərəfdən də Allah Taala nemətlər verir. Nemətləri düzgün qarşılamırıq və digər tərəfdən də etdiyimiz günahlar. Buna görə də istiğfara ehtiyacımız var. Buna görə də istiğfar. Daima insan, yəni bir yaxşı işdən qurtardı, nəyə yönəlməlidir? İstiğfara. İstiğfar. Çünki yəni istiğfar yəni insana artıq çox şeyləri olduğu kimi göstərir. Və həmçinin müsibətlərin aradan qalxmasına səbəb olur. Çünki hər baş verən bəla, müsibət nəyə görədir? Günahlara görə. Və qaldırılması tövbə ilə, istiğfarlandır. Ona görə alimlər gətirir ki, insana üz verən müsibətlər içərisində, yəni sünnəni, Qur'anı başa düşməməsindən daha böyük hansı müsibət ola bilər? Və əgər insan oxuyub başa düşə bilmirsə, məsələlər tuta bilmirsə, deməli müsibətdir. Aradan qaldırılması nə ilə olur? Yəni istiğfarla, istiğfarla, tövbə ilə. Hətta İbn Teymiyyə rahimehullah deyir ki, onu zindana atandan sonra ondan yazırdı.
dəftərləri götürürlər. Sonra divarları yazır, qələmləri də götürəndən sonra namaz qılır və səcdəyə gedir və səcdəyə dua edir ki, Ya müəllimə Adəm və İbrahim əllimni. Ey Adəmə və İbrahimə elm verən mənə elm ver. Və ya müfəhhimə Süleyman fəhhimni və ey Süleymana fəhim verən mənə fəhim ver. Anlayış ver deyə dua edər və ondan sonra Quranın mənaları haqqında düşünərdi. Deyir ki, elə mənalar deyir mənə açıldı ki, bir çox alimlər deyir o mənaların deyir ardınca idilər. Onlar da istəyirdilər o mənaları tutsunlar. Fikir verin. Yəni o qədər istəyir. Bəzən deyir oxuyuram, yəni təfsirlər, yüzlərlə təfsirə baxmaqla yanaşdı, bəzən məna çatmırdı deyir. Deyir minə yaxın istiğfar edəndən sonra açılırdı. Minə yaxın istiğfar edəndən sonra yəni artıq açılır. Ona görə yəni məsələlərin yəni həlli çox vaxt hardadır? Yəni istiğfardadır. Şüşəni təmizləmək. Demək şüşə təmizləndikdən sonra artıq o qəlbdə olan o nur nədir? İşıq saçır. Və o işıq insanın bədənindən sonra üzünə çıxır. Və üzündə də insan hiss olunur. Və gözlərinə çıxır. Və sonra o nur insanın deyir, evinə çıxır. O insanın evi nurlu ev olur. Yəni o evdə sən səs-küyü eşitməzsən. Qışqır, bağır, görməzsən. Sonra o nur o insanla yanaşı hara gedir? Qəbrinə gedir. Yəni ehtiyacı olduğu zaman onunla yanaşı olur. Və sonra qiyamət günü onunla yanaşı olur. Çünki sırat körpüsünün qabağı qaranlıq, zülmət qaranlıq olacaq. Yəni insanlar sırat körpəsinə getmək əvəzinə cəhənnəmə düşəcəklər. Allah qorusun. Və onu tapması üçün də nura ehtiyacı var. Deməli, əgər o nur bu dünyada olarsa, onunla bərabər qəbrinə də yoldaşlıq edir və həmçinin qiyamət günündə onunla bərabər olur, ona yoluna işıq saçır. İndi tam əksinə olur. Əgər o şüşəni pas bağlayarsa, hiss bağlayarsa, onda nə olur? Qəlb zülmət içərisində olur. Əgər o qəlb zülmət içərisində olarsa, o zülmət hara çıxır? İnsanın gözünə çıxır, insanın üzünə çıxır. Və o zülmət insanın evinə çıxır. Yəni, o qəlb sahibinin evi zülmət qaranlıq içərisində olur. Baxmayaraq ki, bütün belə LED işıqları yandırsa da, çılçıraqları, xeyri yoxdur. Niyə? Çünki o evdə qışqır bağır, səs-küy, hüzur, rahatçılıq yoxdur. Səs-küy var, heç bir rahatçılıq yoxdur. Niyə görə? Qəlb qaraldığına görə, yəni, ağız deyəni qulaq işitmir, problemdir. Və həmçinin o zülmət onunla bərabər onun qəbrində də olur və qiyamət günündə də olur. Allah qorusun. Və ona görə, yəni bu misal yəni elə belə deyil. Allah Taala bunu öz kitabında buna yer ayırıbsa, deməli insan deyir onu fikirləşməlidir, tədəbbür etməlidir və orada olan mənaları tutub doğrultmağa çalışmalıdır. Nə qədər doğrudur, insan özü üçündür. Yəni insan nə qədər onu düzəldirsə, xeyir özünədir. Və buna görə də alimlərdən biri buyurur ki, Peyğəmbər sən hədisinə əsasən deyir Allah Taala bu yəni Peyğəmbər sən deyir ki inna Allaha la yanzuru ila suvarikum və la ila əcsamikum və lakin yanzuru ila qulubikum və amalikum. Allah Taala sizin surətinizə, zahiri görünüşünüzə baxmaz. Bədənlərinizə baxmaz. Qəlblərə, qəlbinizə və qəlbdən doğan əməllərə baxır. Hara baxır? Qəlbə baxır. Deməli indi fikir verin deyir. Digər göründür, bizim halımız, yəni insanın halı necə də qəribədir. Yəni insanın halı necə də qəribədir. İnsan deyir, cümağ paltar geyir, köynək geyinir və ona bir balaca qara nöqtə düşəndə insanların onu görməsindən, ona baxmasından dolayı o qara nöqtəni orada saxlamaq istəmir. Dərhal ya onu təmizləyir və yaxud da dəyişib başqasını geyinir, elə deyilmi? İstəmir ki, insanlar onun üstündə çirk görsün. Yəni, insanların baxdığı yeri təmizləyir, amma Allah Taalənin baxdığı yer bardaq gündədir, dağınıq gündədir, pis gündədir. Onda, yəni, insan necə yəni, dəyər sahibi olsun ki, əgər Allah Taalənin baxdığı yerə dəyər vermirsə, Allah Taalənin dəyər verdiyi yerə insan dəyər vermirsə, və həmçinin qiyamət günü də insanın yəni qorunmasına, yəni səbəb onun qəlbinin salamat olması necə ki İbrahim əleyhissalam duasında deyir ki: "Və la tuhzini yevme yub'atun. Yevme la yenfa'u malun və la banun illa men atallaha bi qalbin salim." Yəni məni qiyamət günü rüsva eləmə. O günkü insana nə mal dövləti, nə oğul uşağı fayda verəcəkdir. Yalnız Allahın huzuruna salamat qəlblə gələndən başlayır. Yəni, bu İbrahim əleyhissalamın duasıdır.
Yani İbrahim Aleyhisselam diyor ki وَلَا تُخْزِنِي يَوْمَ يُبْعَثُونَ Yani kıyamet günü beni rüsva eyleme. Yani hadiste de gelir ki kıyamet günü İbrahim Aleyhisselam yani atasını görecek. Yani atası da kafir olarak ölüp ve hara düşmeli cehenneme. Ve onda İbrahim Aleyhisselam diyecektir ki ya Rab, bəs mən demedim, dua etmedim ki məni yani rüsva eyleme. Onda Allah Teala anında onu kaftara döndürür. Yani bile necisin içinde olan kaftara döndürür ve kabak ayaklarından tutularak atılır. Yani bir var ata kimi cehenneme atılsın, bir de var kaftar kimi de. Ve ona göre yani o rüsvay olmamak için ve duasını Allah Teala yerine getirerek onu atasını kaftarına. Ve hemçinin sonraki duasına geçir ki o gün insana fayda veren yani Allah'ın huzuruna salamat gelle gelenden başka. Neden salamat? En birinci şirkten salamat. Bidətdən salamat. Asiliklerden salamat. Yani ne kadar kalp salamat olarsa günahlardan, en birinci şirkten, bidətdən, asiliklerden, Allah'tan qeyrisinə bağlanmaqdan yani insana fayda veren o olacaqdır. Yani kıyamet günü əsas baxılan yer haradır? Qəlbdir. Demek ki, gör ne kadar qəlb düzəlirsə o insan düzəlir. O insanın danışığı düzəlir. O insanın digər əməlləri, axlaqı düzəlir. Hər bir şeydə alimlə gətirir ki, ən əsas qəlbdir. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur ki inne fil cesedi mudga idâ salahat salahal cesedi kul heyyeten bedende bir et parçası vardır. O sağlam olarsa bütün beden sağlam olur. Eğer körlanarsa bütün beden körlanar. Ve bu sağlam olduysa el sağlam olur. Yani el artık harama uzanmır. Oğruluğa gitmir. Göz sağlam olur. Göz harama bakmır. Kulak haram dinlemir. Dil haram danışmır. Ve danışsa da derhal tövbe edir. Artık uzatmır meseleni. Ve hemçinin ayaklar harama gitmir. Demek eğer o organlar harama gitmir. Bu çirkab içerisindedir. Hatta mesela alimine getirdi ki eğer evde söz söhbət arvadla kişi arasında problem yaranırsa deyirler ki qayıdın qəlblərinizə. Deyir, görəcəksiniz ki o söhbətdən əvvəl qəlbləriniz bir-birinizə karşı dəyişilib. Eğer qəlbdə bir-birinə karşı sevgi varsa niye acı söz deməlidir ki? Demek o söhbətdən əvvəl qəlb dəyişdiyinə görə dil də dəyişir. Rəftar da dəyişir. Demek ona görə birinci, ən gözəl rəftar hardan başlayır? Qəlbdən başlayır. Və ki, bütün məsələlərdə, bütün hətta davranışların hər birində də ən əsas olan qəlb. Ən əsas olan insanın niyyətinin yaxşı olması. Əgər insanın qəlbində bu cür niyyət olarsa və insanların düzəlməsinə, xeyrə yönəlməsinə hərislik olarsa, Allah Teala onun hərisliyinə görə onun ona yardım edir. Onun hidayətini artırır və onun sabit edir. Ama insan da var görürsən, öyrənib amma öyrətmir. İstəmir. Yəni görürsən ki, ona görə Allah Teala onun hidayətindən aparır. Necə ki, Müqayyim Rahimoğlu deyir ki, yəni İhtina Sıratan Müstəqim ayəsini izah edərkən, yəni bizim deyir, hər an bu duaya ehtiyacımız var. Bizə doğru yol yönəlt. Bizi hidayət et. Çünki yani bizim her an hidayete ihtiyacımız var. Her an, her saniye aldığımız nefeslerin sayı kadar hidayete ihtiyacımız var. Niye? Çünki olabilir ki insan, namaz kılan insan hidayettedir. Yolu tapıb, ama bir de var yolun içerisinde hidayeti tapmak başka bir şeydir. Olabilir ki insan bu ülkeden, xüsusən də əvvəlki dövrlərdə minikler olmayan, ha? Maşın, samolyot olmayan dövrdə bilir ki bu yol bu ölkədən başqa ölkəyə aparır. Yəni ona hidayət olub, tapı bilir. Amma yolun içərisində nəyə ehtiyac olduğunu bilməzsə yenə kifayət eləmir. Yəni yolda nə qədər azuqə götürməlidir? Nə qədər su götürməlidir və hansı yerlərdə dincəlməlidir? Əgər bu yerləri bilmirsə, baxmayaraq ki hidayəti var, yolu tapıb yolu tapmasına baxmayaraq yolun ortasında nə qədər həlak olanlar olur. Eyni ilə də bu hidayət məsələsi. İnsanın ibadətə gəlməsi. Ola bilər insan ibadətə gəlməsi, hidayətdədir. Amma necə getmək lazımdır? O yolun içərisindəki məsələləri bilmədiyinə görə insan aza bilər, məhv ola bilər, Allah qorusun. Ona görə sonra gətirir ki, hətta ola bilər insan bu məsələləri də tam şəkildə yerinə yetirsin. Amma bunları da yerinə yetirəndən sonra yenə nəyə ehtiyacı var? Bunu başqalarına çatdırmalıdır. Bildiğin
bildiğini bölüşməlisən. O duyduğun ləzzəti insanlarla yəni bölüşməyə çalışmasan. Sən özün bilirsən ki, sən bunları biləndən sonra daha çox yəni sevinç əldə elədin, o ləzzəti tapdın və onu tapmısansa xəssis olmalı deyilsən və onu çalışmalısan ki, insanlar nə edəsən bölüşəsən və həris olasan və əlcəzə min cinsil əməl mükafat əməlin növünə uyğundur. Necə ki deyirsən insanların hidayətinə, doğru yolda olmasına həris olursan, istəyirsən yanırsan və bir o qədər də Allah Teala sənin hidayətini artırır. Yox, əgər sən istəmirsənsə və yaxud da o dəvət eləmirsənsə, onda sənin hidayətindən gedir. Bəzən də insanda sual yaranır ki, bəs niyə məndən bu gedir? Azalır axı, imanım gedir. Deməli, bunu etmədiyinə görə, çatdırmadığına görə. Və sən onu hidayət olandan sonra sən də başqasının hidayətinə həris olmalısan. Evə getdin evdə, yoldaşdı, dostu, iş yerində, fərqi yoxdur. Hara getdinsə sən də uyanıq olmalıdır ki, mən necə edeyim ki, yəni onu çıxardım. Çünki hər hansı bir günah sahibi, sən düşünməlisən ki, onu o günaha düşürən hamımızın düşməni olan iblisdir. Onu bir tərəfdən quyuya salıb, məni başqa bir tərəfdən düşürür və səni baş... Yəni bu cür düşünməliyik ki, hamımızın düşməni onu düşürür. Mən necə onu düşdüyü o tordan, hilədən onu çıxardım. Və bu cür insanda yanığı olarsa, istək olarsa, niyyət olarsa və niyyətinə görə Allah Teala tərəfindən bir insana yardım gəlir. Ona görə niyyətin geniş olması, böyük olması o qədər yaxşıdır. Bəzən insan öyrənir, ancaq özünü qurtarsın. Amma insan da öyrənir, həm özünü qurtarsın, özündən sonra ailəsini və sonra belə niyyəti genişləndirir. Və genişləndirdiyinə görə də Allah Teala tərəfindən nə gəlir? Yardım gəlir. Ona görə yəni hər bir an yəni hidayətə ehtiyacımız var. Hidayət məsələsi insan başa düşərsə, onda insana nə çatır? O sələflərin qorxması. Bəzən kitablarda keçir ki, sələflər daima qorxu içərisində olublar. Heç vaxt arxayın olmayıblar. İndi sual, bəzən insanın sual yaranır. Niyə məsələn o cür insanlar, sahabələr olsun və onlar, ona yaxın insanlar, tabinlər olsun, nə üçün onlar qorxublar? Nə üçün narahat olublar? Baxmayaraq ki, onlarda ilim var idi. Onlarda yəni mühit olaraq ən yaxşı mühit idi. Necə peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Xeyrun nəsi qarni insanların ən xeyrisi mənim dövrümdə olanlar, sonra məndən sonra gələnlər, sonra məndən sonra gələnlər, onlardan sonra gələnlərdir." Demə qızıl əsrdə yaşamasına baxmayaraq, dövrdə yaşamasına baxmayaraq ən çox qorxan da onlar idilər. Heç biz qorxmuruq da. Bu belə fitnələrin içərisində yəni bizdə onların narahatçılığı yoxdur. Sonra artıq bu hidayət məsələlərini insan başa düşəndə dərk edir ki, onların qorxusu hardan idi. Sən indi hidayət deyək. Hidayət nədir? Hidayət yeyilir, içilir, baxılır. Hidayətdir Allahın yardımıdır. Hidayət nədir? Allahın yardımı. Və zəlalət yardımın kəsilməsidir. Ona görə bax bunu bildinsə, hətta müəyyən o qaranlıq qalan yerlərdə də işgəl aradan qalxılır. Necə ki, məsələn, bəzən ayələrdə keçir, hədislərdə keçir ki, Allah Tealənin hidayət etdiyini kimsə azdıra bilməz və Allah Tealənin azdırdığını kimsə doğru yola yönəldə bilməz. İndi belə oxuyanda, yəni hər bir insanda ola bilər, bəzilərində olmasın, amma bir çoxunda sual yaranır ki, yəni Allah Tealə azdırdığını niyə azdırır? Yoxsa yəni Allah Teala zülm mü edir? Belə bir şeytan vəsvəsələr gətirir, hə? Əsla Allah Teala zülm eləmir. Onda sən başa düşməlisən ki, hidayət nədir, zəlalət nədir? Hidayət Allahın yardımıdır. Zəlalət nə deməkdir? Yardımı qaldırmasıdır. Yardımı qaldırırsa bu zülm sayılmır. Elə deyilmi? Çünki Allah Teala özünə aid olan bir şeyi qaldırır. Demək hidayət nə oldu? Allahın yardımı, zəlalət isə yardımın kəsilməsi. Hətta İbn Qayyim Rəhməhullah deyir ki, insan, yəni başqasından danışmır, yəni ibadət əhlindən danışır. İbadət, itaət əhli olan insan bu məsələni özündə müəyyən vaxt içərisində hiss edir. Məsələn, bir dəfə fikirləş, vaxt olur ki, yaxşı şeylər fikirləşsən, yaxşı sözlər danışırsan. Bir 10 dəqiqədən sonra axmaq şeylər fikirləşirsən və danışığını bilmirsən. Demə, nə vaxt yardım gəlir, insan düzəlir. Yardım kəsilir, dəyişir. Yenə yardım gəlir, düzəlir. Demək ki, insan, ibadət eləyən insan hələ bir saat ərzində necə dəyişilir? Eyni ilə tam zəlalətə düşməsi də anında ola bilir. Allah qorusun. Ona görə onlar bunu bildikləri üçün daima nə istəyərdilər? Allahdan müvəffəqiyyət istəyərdilər və buna
karşı çıkan, buna mani olan her bir şeyin de aradan kaldırmasını onlar istiyorlar. Daima yalvarırdılar, korkurdular. Ve korktukları için de Allah Teala onları müvaffak edirdi ve Allah Teala onları koruyurdu. Ama ne vakit ki insan korkmur, arkayın olur ve insana üz veren problemlerin çoxu da arkayınçılığından gelir. Ne vakit ki insan korkur, uzak ol, el değil mi? Ama ne vakit ki arkayın olur, problem yoktu, artık düşür, batır, məhv olur. Ona göre Muhammed Abu Vahab Rahimullah Tevhid kitabında bir bölüm açır. Deyir ki, Bəb əl-xovfu minə şirk, şirkdən qorxma babı. Sonra dəlillər getirir. Mesela İbrahim Aleyhisselam duasında deyir ki, وَجْنُبْدِ وَبَنِيَا نَعْبُدَ الْأَصْنَامِ Məni və zürriyyətimi bütlərə tapınmaqdan qoru. Rabbi innehunne adlalne kethiran minen nas. Ey Rabbim, o bütler çok insanları azdırdı. Bütler çok insanları azdırdı. Hakikaten de elədir. İndi de insan fikirləşir ki, gör məsələn bu cür texnikalar inkişaf dövründə olan insanlar, yəni icad edənlər, Yaponiya olsun, Kitay olsun, görsən ki bütə istihaş edir. Yəni o cür yəni texnikanı ixtira edən adam, desən ki ağıllı insandır, amma gör ağıl yoxdur. Bütlər nədir? Yəni azdırıb. Demək İbrahim Aleyhisselam özü üçün və zürriyyəti üçün dua edərdi ki, məni və zürriyyətimi qoru. Və İbrahim Teymi tabinlərdən birisidir. Deyir ki, "Və men ya'manul bala'a ala nafsi ba'de İbrahim." İbrahimdən sonra kim özünə əmin ola bilər? Kim arxayın olur? Əgər peyğəmbər, hənislərin imamı, əgər narahat olursa, qorxurdusa, bundan sonra kim arxayın ola bilər? Ona görə kim arxayın oldusa, qorxmadısa, o insan şirkə də düşəcək və onun artığına da. Amma kim ki qorxur, qorxan insan həmişə çəkinir, uzaq olur. Qorxduğu üçün salamat qalır. Ona görə yəni insanın qorunması qəlbini islahı ilə yanaşı, zahiri səbəblər olaraq nə etməlidir? Uzaq gəzməlidir. Fitnədən, ümumiyyətlə insanın azmasını iki şeyə görədir. Ya şübhələrə görədir və yaxud da şəhvətlərə görə. Üçüncü yol yoxdur. Nəyə görə azır? Ya şübhələrə görə azır ya da şəhvətlərə görə azır. Və uzaq olanda salamat qalır. Amma yaxın getdisə gedir. Məhv olur. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İttaqillah heytuma kunt, sən harada olursan ol, təqvalı ol." Təqvalı ol nə deməkdir? Yəni çəkin, uzaq ol. Yəni sən salamat qalmaq istəyirsənsə, yol nədir? Uzaq olmaqdır. Harada olursan ol, uzaq ol. İbn Teymiyyə rahimehullah bu hədisin şərhində deyir ki, baxın Peyğəmbər sallallahu əleyhi və səlləm bu tövsiyəni kimə elədi? Muaz radiyallahu anhu. Muaz radiyallahu anhu sahabələrin alimi idi. Sahabələr içərisində halal və haramı ən yaxşı bilən sahabi idi. Hətta bir rivayətə gəlir ki, Muaz radiyallahu anhu qiyamət günü alimlərin önündə daş atılan məsafə qədər öndə həşr olunacaqdır. Bu da nə fayda çıxardı? Əgər bu tövsiyəni sıradan bir sahabəyə yox, onların ən aliminə Peyğəmbər salsan bu tövsiyəni edibsə, ha, deməli bu tövsiyə nə qədər mühüm olmasını bildirir. Nə qədər dəyərli, uca bir tövsiyə olmasını bildirir. Deməli, qorunmaq istəyirsənsə nədir? Uzaq ol. Necə ki Peyğəmbər salsan buyurur ki, "Lə yəxluvənə rəculun bimrəti illə kənə səlisəhumə şeytan." Yəni bir kişi qadınla tək qalarsa, üçüncüsü şeytan olar. İndi özünü təsəvvür elə. Bax, qadın görmürsə, naməhrəm görmürsə, gündüz salamatçılıqdır. Gəldinmi? Amma nə vaxt ki insan bir otaqda, bir yerdə tək qalır. Qəlb döyünür. Gözünü qoruya bilmir. Gülümsəməyini qoruya bilmir. Və üçüncüsü nədir? Avtomatik şeytandır. Amma uzaqda olanda onlar hamısından salamatdır. Ona görə Səhəb-i Müsəyyib Rahiməullah böyük tabinlərdən o atası sahabi olub, alim, abid. Nə deyir? Deyir ki, mənim 80 yaşım var. 80 yaşım var deyir. Və 80 ilin 50 ilini işə namazının dəst namazı ilə sübh namazını qılmışam. 50 il. Amma deyir, yenə qadın fitnəsinə əmin deyiləm. Yəni bu nəyi bildirir ki, yəni heç kəs sinə döyməsin ki, problem deyil, mənim imanım öz yerindədir, mən harada getsəm, bax budur, bəla buradadır. İnsanlar bax qorxmur, deyir, problem deyil, gedir, elə problemə düşür. Amma nə vaxt insan uzaq olur, uzaq olduğuna görə salamat qalır. Bax tövsiyələr budur. Hatta Peyğəmbər əsasən buyurur ki, sizdən biri dəccalın çıxmasını eşitdirsə uzaq olsun. Qaçsın. İnsanlar olacaq, onun dəccal olduğunu bildiyi halda onun fitnəsinə düşəcək. Demə, nə vaxt insan uzaq olur, yəni salamat qalır. Allah təala şifadan etsin, Allah təala hər birimizi qorusun, Allah təala hər birimizə
gözəl sonluq nəsib eləsin. Əsas olan odur. Əsas olan gözəl sonluq Allah hər birinə nəsib eləsin.